Qarabağ münaqişəsi belə başlamışdı. Ermənilərin Qarabağı Ermənistana birləşdirmək tələbi ilə başlatdığı aksiyalara azərbaycanlılar etiraz edirdilər. Onların dinç yürüşünə ermənilər gülləbaranla cavab vermişdilər. İl 1988, yer Əsgəran. Etiraz edən azərbaycanlıların önündə iki gənc gedirdi. 16 yaşlı Bəxtiyar Quliyev və 23 yaşlı Əli Hacıyev. Onlar Qarabağ münaqişəsinin ilk şəhidləri kimi tarixə düşdülər. Uzun illər keçsə də biz onları heç vaxt unutmadıq. Bugün Şuşa-Xankəndi yolunda keçirilən aksiyada bir daha Bəxtiyarla Əlini xatırlatdı bizə. Çünki o vaxtda tələblərimiz oxşar idi. Əməkdaşımız Ceyhun Səbahəddinoğlu Qarabağ münaqişəsinin ilk şəhidlərinin qətlə yetirildiyi ərazidə olub və onların ruhunun dolaşdığı məkan reportaj hazırlayıb. Düşünürəm ki, tarixi vərəqləməyin tam zamanıdır. Demək, 1987-ci ilin sonlarında, 88-ci illərin əvvəlində ermənilər keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin Yerevana, Ermənistana birləşdirilməsinin haqqında başladılar nümayiş eləməyə. 11 fevral 1988-ci ildə Stepanakertdə çox güclü miting gedəndə Ermənistan Respublikasının Milli Məclisində qərar verildi ki, Azərbaycanın Dağlıq Qarabağ Muxtar Vilayəti Ermənistanın tərkibinə keçsin. Qanunsuzluq və özbaşınalıqla barışmayan Qarabağ cəmatı, xüsusilə də Ağdamlılar şəhərin mərkəzində toplaşaraq ermənilərə dur demək üçün aksiyalara başladılar. Onların məqsədi dinç şəkildə Ağdamdan Əsgərana üst tutmaq idi. 22 fevral 1988-ci ildə Ağdam, Ağcəbədi, Bərdə, Tərtər, Yevlax və Gəncə şəhərindən böyük dəstə 10 minlərlə insan öz etirazlarını bildirmək üçün gördüyünüz bax bu əraziyə toplaşdı. Və burada hamı bir sözlə söhbət belə oldu ki, özümüzün biz SSR-yə etirazımızı bildirmək üçün yürüş eləyəcəyik, dinç yürüş eləyəcəyik, Əsgərənə çatmışa qədər, o hissiyə qədər gedəcəyik, sözümüzü deyib qayıdacağıq. Tələbi buydu ki, bədnam qonşular, indiyənə qədər sizə yer vermişik, bizlə qonşu yaşamışsınız, yaxşı dolanmışsınız. Bugünkü gündə niyə bizim Dağlıq Qarabağ Yerevanı birləşdirilməlidir? Bu ki, bizim əzəli dədə-baba torpaqlarımızdır. Xan kəndi kimin olub ki, sən deyirsən ki, bugünkü gündə bu torpaq Yerevanı birləşdirilsin. Bütün bax etirazlar bundan ibarət idi. Bura Ağdam ərazisinin bitdiyi, Xocalı və Xankəndinə gedən yolun başladığı yerdir. Bu əraziləri keçərək Əsgərana çatan yüzlərlə miting iştirakçısının bir niyyəti var idi. O da yaşanan anlaşmazlığa son qoymaq. Amma dəyişən zamanın içində dəyişməyən yerli erməni icmasının beyni tətiyi çəkdi. Açılan atəşlə iki azərbaycanlı, Bəxtiyar və Əli şəhid oldular. Baxdıq ki, irəlidə artıq ermənilərin çox güclü miqdarda silahlıları, rus silahlıları və avtobazanın, yəni nəqliyyat maşınlarını, bütün yük maşınlarının hamısını yola düzüblər. Artıq oradan o tərəfə keçmək çox qorxulu olduğunu gördük. Dəmir yol sahəsindən cəmaat bax bu vəziyyətdə getmişdi Əsgərənə sarı. Əsgərənə çatanda artıq dediyim kimi iki şəhidimiz Əli və Bəxtiyar şəhid oldu. Baxmayaraq bu kütlə bu işə dayanmadı, öz etirazını bildirmək üçün Əsgərənə bir 200-300 metr belə qalmışa qədər yaxınlaşdı və orada hamı bir səslə biz torpağı sizə verməyəcəyik. Öz sözlərini, etirazlarını onlara bildirdilər. 20-ci əsrdə şəhid sözü ilk olaraq 1988-ci ildə bizim başımıza gəldi. Şəhid sözünü onda eşitdik. İllərlə ondan əvvəl olmuşdu və şəhid siftə bizə çox pis təsir elədi. Çox qisas almaq üçün tələsirdik, çox bugünkü gün üçün tələsirdik. Günü-gündən onlar da, ermənilər də qonşularının havadarlığı ilə torpaqlarımızı zəbt eləyirdilər, evlərimizi yandırırdılar,
dinc əhalimiz avtobusla Stepanakertə gedən cemaatin üstünə granat, əl qumbarası atırdılar. Çox işler görürdüler. Ona görə bugünkü günə şükür. Burada Qarabani şəhidləri adına verilir. Əlini şəkilidir. Burada hər iki gəncləri demək bu Bəxtiyardır, bu Əlidir. Hər ikisinin şəkilləridir.